Hele oturun bas, oturun bas. Oturun bas. Mən deyərəm ki, Aşıq Pərinin yaranması Saadətlə mənim dostluğumdan başladı. Əzaflı Mikayla dastan yazan vaxtlarda mən buna məktublaşırdım. Mənim o vaxtını, demək, Gürcistanda çeşmə kitabı çıxmışdı. O kitabda üç qadının şeiri gedmiş şəkilləri ilə. Mən o kitabı da mən Gürcistandan mənə vermişdilər. Mən o şəkillərə baxanda bu mənim xoşuma gəldi. Gördüm sadə el qad qızıdır belədir. Mənim bir safxoz adından veriblər. Mən həmin safxoz imzası ilə məktub yazdım ona. Məktub çox gec gəldi və gəldi biz məktublaşdıq. Sonra bu mənə məktub yazdı ki, Narıç xatım, başıma çox bəlayı, qəza gəldi. Yoldaşı onun şair idi, müəllim idi, tüməndə işləyirdi. Orada onu öldürmüşdülər. Saadətin saçı bir həftənin içində ağarmışdı. Saadət mənə dedi ki, Narıç xatım, mənim başıma bir belə qəza gəlib. Gəl gələn. Mən bunda heç yerə çıxmadım. Həqiqətən. Sonra da mən yazdım ki, Saadət, biz nə vaxt olsa ömrümüzdə görüşəcəyik. Belə. El oldu, mən Əzaflı ilə dastanı yazıb qutarmışdım, mənlə da məktublaşmışdım, Bakıya gəlmişdim, Hüseyin Arifin yanında gördüm bir gəlin oturub, baxdım, gördüm o şəkildə ki, gəlin oxşuyur. Dedim, ay Hüseyin müəllim, bu qadın kimdir? Dedi, tanımazsan, Gürcistanlandır. Dedim, ha, Saadət, Saadət deyəndə bu məni qucaqladı, indi Hüseyin Arif, Allah rəhmət olsun, qalın mətə, bunlar niyə belə qucaqlaşdı? Dedim, ay Hüseyin müəllim, mən iki ildir bu... Qızla, gəlinlə məktublaşıram, şairi ilə burada. Nəsə icazə aldım, bir saatlik çıxdıq şəhərə, qayıtdım, mən də gedim. Aradan 6 aydan sonra Saadət qıza məni çağırdı Gürcistana. Birinci dəfə idi ki, mən Gürcistana gedirdim. Mənim Almaz xanım dostum vardı Gəncədə, Şeyx Zamanovlardan. Onu götürüb getdi Gürcistana. Bizim ora gedmiş bir toy barəmə döndü, deməli oranın katibi də mən elə bildim Gürcüdür, sonradan bildim açardı. Elə edir ay Saadət. Belə təntəni ilə qarşıladı bizə ki, bizim demək, Saadət dedi ki, mən xahiş edirəm, görüş bizim Qızıl Kilsədə olsun. Qızıl Kilsədə saat 3-də afişa vuruldu, saat 6-da başlandı, yer yox idi adam əlindən. Bütün aparatdan da gəlmişdilər, orada çox böyük bizim yaradıcı gecəmiz keçdi. O gecədə Aşıq Sona adında bir qadın, 60-dan para yaşı olardı, bu zarıncı çaldı, oxudu. İnan, mən heyrətə gəldim. Dedim, bu qadını heç kəs tanımır. Elə görgünə Qazaq, Tovuz, Gədəbək, nə bilim mən, Borcalı, Göyçə, nə qədər şair aşıqlar var. Nəsə, oradan çıxıb gələndə yol boyu düşündüm, Almaz xanımdan ki, yox, belə bir məclis yaradar. Dedi, elə sən Gəncə, yox, dedi, gedək. Getdik, səhər gəldim elin mərkəzinə, Gəncəyə. Gəncə dedim, mənim imzam tanınırdı vaxtıları. Elin mərkəzində alim müdafiə eləmişdi. Gəldi qovan yanına, dedim, bir belə iş görmək istəyirəm, dedim, yarat burda, ancaq qarpumla icraz alın. O vaxt Sabir Abdinov şeydə, Gəncədə qarpum birinci mavi idi. Nəsə, katibim, hə. Mən icrazə verdilər, bizə getdik onun yanında, oturduq, danışdım belə həb alıb, dedi ki, siz nə üçün məhz elə Gəncədə yaratmaq istəyirsiniz? Dedim, dediyim bu yerlər Gəncəyə yaxındır, bir də Gəncə həmişə sənətkarları qoynunu alıb qayrı göstərib. Tapşırıq verdim, nə, o əmbiyyən, Evə gəldim, Əzizə xanımla da bir çox yaxın dostum. Elə oldu ki, mən Bakıya gəldim, Əzizə xanımla görüşdüm, danışdım, dedi, yox, Gəncədə yox, gət Bakıdə yarad, rayona yaxındır. Hüseyin dedim, yox, Hüseyin Arif çətin adamdır, nəsə. Nəsə gəldim Hüseyin Arifin yanına, Hüseyin Arifin dedi, yaxşı idi, bəyəndi məclisi, fikrimi, axtarışlar, o yan, bir yan, Gürcistan, Azərbaycan, amma solmaz köz qorşu qızı ilə aşıq oldu, sönməz. O vaxt onlar çıxmışdı qurultayda onlar. Bu qalan qızlarımızın hamısı, heç kəsə çıxmamışdı. Bunların inarsızdı, bəzilən çoxsundu, hamısını təxəllüs verirəm. Bəlkə də bu Allahdan da təxəllüs onlara xoşbəxtlik gətirir. Mən deyərəm ki, Saadət yüzə yaxın məqalə gedib, həmin məqalələrdə hamısında yazır ki, Saadət şairə dostu, Saadət Qutay ilə məktublaşandan iki il sonra görüşürlər və hər şey də buradan başlanır. Mən Saadətə ayrılmaz, mənim o səvvət məclisdə olmasa, düzdür, bu qızların hamısı mənim üçün əzizdir. Amma Saadət nə isə əvvəldən, Gürcistandakı görüşlərimiz Saadətlə, Gülnigərlə bağlı, ondan da başqa şairələrimiz var. Mən ona birinci şeir belə yazıb göndərmişdirəm, ondan iki bənd deyəm, iki bənd deyəm.
aman itmə dərd əlindən, çəkmə məni darapta. Yar həsrəti yaman olar, döz bu aha zarapta. Düşünmə ki, bəxtiyaram, qövr eyləyir hələ yaram, nə olsun ki, sənətkaram, ömrüm keçdi xarapta. Yandı canım öz eşqimdən, heyrət etdi köz eşqimdən, nağmələndi söz eşqimdən, hayandıqca maraqda. Gəl ağlama bilər xatın, sənə xoş gün dilər xatın. Axırı yadımdan çıxdı. Göz yaşın. Silə. Göz yaşın silə. Demə bəxti qarabda. Demə bəxti qarabda. Oradan mənə çox, ümumiyyətlə götürsək, bu, ələ bundan heç alimlərin xayr. Bizim bu qızların yaradıcılığından deyim ki, Təcnis, Muxəmməz, Divani, Ustad Namə, Qoşma, Gəraylı, Deyişmələr. Bax, Solmaz xanım da yazır, bax, şairəm, Ulduz xanım da bu kitabı yanda çıxan, Dilara Azaflı, Gülara Azaflı aşıq. Bax, qızlarımızdan həm aşıqdılar, həm şairdilər, həm şairdilər. Hələ bunların kökünə gəlir. Bir kitab çıxırdı indi, o da çox çətinliklə aşıq bəri. Amma mənim bir arzum var, mənim inlə bir elin oğlanlarının ki, elə bir el oğlanları olar ki, aşıq pəri qızları kino o çəkilə, bu əbədi yaşayır. Çünki bu bir də onlar qalası şey deyirlər, Navaqçada. Bir də ki, bunların almanaqları çıxsın bilməyir, ayrı-ayrı kitabları çıxsın. Mən bugün gəlir o münasibətlə, o ürəklə, mən bu Qaradağ rayonu, Yaqub müəllimə, eləcə də hamımızı, Cəmiyyətin müəllim bu işi bizə müraciət etdi, gətirdi. Cəmiyyətin müəllim bir neçə bir müsbət heç Qarabağa gəlməyə, heç Qaradağa gəlməyəcəkdi. İnşallah Qarabağa da gələcəyik. İnşallah. Mən səsləyəcəm sizə. Mən istəyirəm ki, bir şey deyim, onunla mən tutaram fikrimi. Bu illər, bir iki il ərzində yaman köçdü Azərbaycana, əsasən də Ruslara. Elə köçüb getdilər ki, həqiqətən də biz gözümüzü açıb Rus mədəniyyəti, Rus xalqı ilə çox mehriban olmuşuq. Çox hər şeydə inkişafımız olubdur. Nəsə, onlar köçəndə mən ağırladım, şeir yazanda birdən mənim yadıma bir hekayət düşdü. Hekayət ki, bir radioda zatda gedən bir hekayət, bir 20 il bundan əvvəl. Demək ki, Seyid Mirbaba adında bir xanəndə olur, çox məşhur adam olur. Xaricdə gedir, varlanır, nə qədər plastinkaları zadı çıxırmanın, o qədər varlanır ki, bu istəmir ki, xanəndə kimi tanısın. Ancaq elə böyük bir milyoner adam kimi tanısın. Bütün kasetlərini, ballarını haradan varsa yığdırır, sındırır, hamısını sındırdırır. Qocalan vaxtıdır, eşidir, bir dükanda onun bir plastinkası qalır. Çox müflisləşir. Vətən həsrəti onu yorur və gəlir o plastinkanı alır, alanda sevincindən o da əlindən düşüb sınır. Elə o münasibətlə mən, heç uruslar da yaddan çıxdı, gedənlər də mənim fikrimi apardı Respublikamızdan, Azərbaycandan və Azərbaycandan kənar adamlar xaricə, ora-bura köçüb getdilər. Ona inanmaqlı mən bir şeir yazmışam, ölət mətbuatda da gedirdi. İstəyirəm onu deyən, bu həlbətim ağrı hamımızın ağrıdır. Gör neçə qıtəyə uzanıb yollar, ay aman, bu ellər hara köç edir. Gör neçə ölkəyə uzanıb qollar, ay aman, bu ellər hara köç edir. Kimisi dalında şələsi bağlı, kimisi qəm yüklü, kimisi damaqlı, kimisi həşirdədir, kimisi soraqlı. Ay aman, bu ellər hara köç edir. Aylar dolanacaq, illər ötəcək, yad eldə inamlar, dillər itəcək, kim bilir, ömürlər necə keçəcək. Ay aman, bu ellər hara köç edir. Bu dərddən çaylarım kürüm çağlayar, çınarlar belini püküb ağlayar, söydülər saçını töküb ağlayar. Ay aman, bu ellər hara köç edir. Qəribin sevgisi eşqi bilinməz, qəribin qiyməti qədri görünməz, vətənin evladı vətənsiz ölməz. Ay aman, bu ellər hara köç edir. Bu eli obanı itirmək çətin, gülü çiçəyini yetirmək çətin, yıxıb dağıtmaya itirmək çətin. Ay aman. Bu ellər hara köç edir. Bir vaxt qayıtsanız bağlanar yollar, bir vaxt qayıtsanız bağlanar qollar, nənəmin həsrətdən bağlı yarılar. Ay aman, bu ellər hara köç edir. Xatunam, getməyin, qayıdın canım, sizsiz bu dünyada gülməz bir anım, vətəndir, torpaqdır, andım, amanım. Ay aman, bu ellər hara köç edir. Ay aman, bu ellər baş alıb gedir. Mən arzu edirəm ki, elimiz baş alıb gedir. Yaxşı olanlarımız vətənimizdə qalsın. Hamımıza çalışsın.